Salam əziz dostlar, mən Fərman. Bu gün sizə bloqumuzu tanıtacam, yəni oyun videosu çəkmirik bu gün. Bilirsiniz ki, hardasa bir ay yarımdır ki, oyun videoları çəkmirəm. Bunun da səbəbi, video çəkməməyimin səbəbi, bloq açdıq, yəni bloqa oyunlar upload elədik. İndi bloqumuzun yəni haqqında məlumat verəcəm. Bloqumuz yəni oyunlardan təşkil olunmuşdur. Yəni oyunlar buraya upload olunmuşdur. Siz də buradan oyunları pulsuz rahat şəkildə yükləyə bilərsiniz. Və bloqumuzun adresini də sizə videonun altından oradan görüntüləyəcəm. Bir də ki oyunlar haqqında məlumat verəcəm. İndi burada 33 ya da 34 olmalıdır, yəqinləm, yəni bu qədər oyun var. Oyunlar da əsasən yeni oyunlardır, yəni başlıqda yeni olan oyunları yükləyirəm, sonradan yavaş-yavaş geridə qalan oyunları yükləməyə başlayacam. İndi oyunların sayını haradasa 130-140-a çatdırmaq istəyirəm, çünki ən azından 100 oyunun olması həm sizə, həm mənə rahat olar. Oyunlarda məsəl üçün GTA 4 var burada. GTA 4 məsələn yükləyə bilərsiniz. Burada məsələn 2 hissədən ibarətdir. Həm bütün sistem tələbləri, həm oyun haqqında məlumat burada verilmişdir. Məsələn oyunun şəkil, zad, belə hər şey var burada. Məsələn Mafia 2 var. Yenə rahat şəkildə yükləyə bilərsiniz. Mass Effect-lərdə Mass Effect 1, Mass Effect 2. İndi 3-ü də upload gedir. İndi onu çox tutur həqiqətən. Ona görə gec upload olunur. Sonra nə var? Məsələn, Battlefield 4 var, Battlefield 3 var. Dead Space 1, Dead Space 2. Məsələn, Assassin's Creed Revelation, Assassin's Creed Brotherhood, Assassin's Creed 2, Assassin's Creed 1, Driver Parallel Lines, FIFA 2012, Tomb Raider Underworld, Tomb Raider Anniversary, Devil May Cry 4. Bəzi xəbərlər də var, məsələn, Alien Isolation oyun çıxacaq biz 2014-də, məsələn onun haqqında xəbər var. Sonra Elder Scrolls, The Elder Scrolls-un 2 oyunu var, məsələn 4, Oblivion, bir də Elder Scrolls 5, Skyrim. Məsələn Dead Island var, çox gözəl oyundur. Batman Arkham City var. Sims 3 olmalıdır, yəni bunun içində çoxlu oyunlar var. Məsələn, 3 hissədən ibarətdir. Hamısı, yəni, orijinal oyunlardır bunların. Burada da oyun, məsələn, 4-3 2011-də çıxmış oyundur. Məsələn, ölçüsü 4125 MB ingilis dilindədir. Oyun haqqında yenə məlumat, sistem tələbləri və s. burada göstərilib. Sayt blokda axtarış sistemi də var, məsələn Mass Effect, məsələn oyunun deyək tam adını bilmirsiniz, Mass yazırıq, burada adları gəlir. Bunun da əsas bunun yaratmaqda məqsəd məsələn Steam-dən oyun almaq imkanı olmayanlar və bütün ki, bilirsiniz ki oyunlar almaq, orijinal oyun almaq həqiqətən çox bahadır. Ona görə belə bir blog açmağı fikirləşdim. Yəni, rahat bir şəkildə istədiyiniz qədər oyun yükləyə bilərsiniz. Deyəcəklərim bu.